Yenə də Ustad Xamisdən və Əbülxan müəllimlə birlikdə təbii ki və onun ailə ansamblla birlikdə son musiqimizi alırıq və bununla da sağ oluruq. Və sonda mən xüsusi bir təşəkkürüm var. Elmlərdə yerləşən Megalom kişi salonuna öz təşəkkürümü bildirirəm. Saz düzümə görə usta Turala və usta Anara. Sağ olun, gələn görüşlərə dək. Saz dünyasında görüşmək ümidi ilə. Buyurun ustad, meydan sizin. Durmuştum evla bağımla, evden bir çıktı keşti, evden bir çıktı keşti. Ağrın ağrın bakışına, ağrın ağrın bakışına, canım o da yaktı keşti, canım o da yaktı keşti, canım o da yaktı keşti, canım o da yaktı keşti. Eşkim ettim ona beyan, eşkim ettim ona beyan. Güle güle baktı keşti, güle güle baktı keşti, güle güle baktı keşti, güle güle baktı keşti. Şimşek olup çaktı keşti, şimşek olup çaktı keşti. Şimşek olup çaktı keşti. Bakın mənə gözəyləri, bakın mənə gözəyləri. Baxın mənə göz eylədi, baxın mənə göz eylədi, ürəyimi köz eylədi, ürəyimi köz eylədi. Hər nə dedim söz eylədi, hər nə dedim söz eylədi. Atam evi yıxdı keçdi, atam evi yıxdı keçdi, atam evi yıxdı keçdi, atam evi yıxdı keçdi.
bulanlar bir bu sen, yana bulanlar bir bu sen. Dedi demezsen hiç kesen, dedi demezsen hiç kesen. Yüreğime yaktı keçti, yüreğime yaktı keçti. Yüreğime yaktı keçti, yüreğime yaktı keçti. Demezsen hiç kesen, yüreğime yaktı keşti. Saz dünyası.